özünüzü təqdiməyiniz də. Mustafa evə gələn. Bu videonun yayınlanmanın gözləriniz var. Bəli. Sizin şikayətiniz nədən ibarətdir? Şikayətimiz ondan ibarətdir ki, ağabeyimiz şəhərli bu binada yaşayırıq. Bizim binamızı bir dəfə remont eləmirlər, tam örtüyünlərlə əlaqədar olaraq şikayətimiz var. Ona görə ki, bizim yağış yağında evə birinci mərtəbəyə gəlir tarzı. Gedib şikayət edir, damkoma deyir mənlik deyir. Gedib müdürünə şikayət edir, o da deyir mənlik deyir. Gedib qarkoma şikayət edir, gedib qarkoma şikayət edir. Gəlirlər, deyirlər ki, hə, gəlib baxacaq, gəlib baxmırlar bizim şikayətimizə. Bizim evdən yağış yağanda Allaha and olsun su, tox bizi vurur. Biz əlimizi qapıya buluya bilmirik. Bunun üçün müvafiq orqanlara müraciət eləmək lazım deyiliksiniz, qadınlar. Eləmişik, damkoma demişik şikayətimizə baxmır. Damkomun müdürünə şikayət eləmişik, baxmırlar. Bəzi qarkoma getmişik, üçüncü otağa, baş biniya. Getmişik 8 nəfər. O da deyib gələcək, gəl, heç bir nümayəndə gəlib baxmayıbdır bizim şikayətimizə. Şikayətə nəsə əsas göstərirlər, məsələn, buna görə biz gəlib baxmırıq. Və yaxud burada tikilən evlərin sənədləri var. Bilmirəm onu, torşunu bilmirəm sənədlərin olduğunu. Mən yəni onu deyirəm ki, dam örtüyünlə əlaqədar olaraq, onunla şikayətim var. Bir belə bu biniyə köçmüşük, bir adam gəlib bu biniyə bir dənə bir əncəm çəkib. Salam, hörmətli Turan LTV izləyiciləri. Bizim redaksiyamıza gələn şikayət ərizəsinə əsasən biz 5-ci mikrorayon Zeyh Hacıbəyev küçəsi binə 25-də yaşayan sakindən şikayətlərin. Lakin burada qarşılaşdığımız mənzərə heç də xoşa gələn deyildi. Bir zamanlıq güllük gülüstanlıq olan ağacların sıx olduğu, uşaqların oynamaq, burada yaşayan sakinlərin isə gəzinti və istirahət yeri olan bu yer indi sadəcə düzənlikdən ibarətdir. Bu yer düzləşdirilərək başqa sakinlərə pul vasitəsilə satılır. Bu qanunsuzluq yalnız vətəndaşa deyil, həm də Prezidentimiz İlham Əliyevin sözlərinə də qarşı çıxmaqdır. Çünki bir neçə gün əvvəl Prezident çıxışında öz maddi çıxarları üçün ətrafa ziyan vuraraq ağacları qırmaq çox ciddi cinayətdir və həmin şəxslər məsuliyyətə cəlb olunacaq. 3 ildir bağlıdır o evladı şəhid olanla. 170 manat kompüter suya borc yazır. Deyirəm, cəmaatın borcunu açın, qoyun, heç olmasa evinə su çəkin, su çəkilsin. Deyir ki, biz şəhidlərə heç belə hörmət qoymuruq. Kim deyir bunu? Bizə su idarəsi. Heç kim deyir, şikayətinizə baxmırıq biz. Su idarəsi, deyir, şikayətinizə baxmırıq, şəhid ailəsinə biz deyir, hörmət qoymuruq. Məhlum bəllim dadır, su idarəsinin müdürünün ancaqını bilmirəm. Adı Bəhluldur, familiyasını bilmirəm. Mənim yoldaşımın maşının arxasında saxlayan, hərbi xidmətdə qulluq eləyən vayenlidir. Vayenlinin maşını dayanmağa yer vermirlər. Gəlib deyir, hər yer satacaq, bax, bir yol qalacaq sizə. Bir belə ağaçların hamısı, buranın hamısı ağacı idi. Uşaqlar altında otururdu, yayda olanda cəmaat altında oturur, uşaq altında oturur. Hamısını traktora qoyma deyiblər, özü də yazıbdılar ki, hə, qurumuş ağaçlardır. Hası qurmuşdu, hamısı bax, şey açan ağaçlardır, bir dənə baxdı. Demişdir, sakinlərin şikayətləri bununla da bitmir. Binanın dam örtüyü demək olar ki, çökmək üzrədir və hər yağış yağdığında evlərə su damır, qapılara isə əl vurmaq mümkün deyil, çünki hər an elektrik insanı öldürə bilər. Sakinlərin şikayətləri hələ də cavabsız olaraq qalır. Nə icra başçısı bir əncam çəkir, nə bələdiyyə, nə də ki başqa orqanlar. Onların dedikləri sadəcə bir söz var, o da ki, gedin kimə şikayət edirsiniz edin sözüdür. Bu qədər öz başınalıq, bu qədər qudurğanlıq ən azından insanlığa yaraşmaz. Qarşı tərəfində mövqeyini dinləməyə hazırıq, xüsusi olaraq Turan LTV üçün xüsusi müxbir Ruaz İbrahimovdan. Ha, bir ölümsü öləndə düşüb bir dənə bir mağar qurmağa bir şey bizə lazımdır, yoxsa hərə satıb cibinə qoyub, kim mülkədarlıq vaxtı dindi, hamı satıb cibinə qoyur. Çatın bir maşın daşı tökür, üst üstə qoyur, bə biz nə qarmalıyıq? Ağaçlar da nə qırırlar? Ağaçlarımızı qırıblar, uşaqlarım, nəvələrim oynamağa yer yoxdur. Nə qarıq bə? Heç olmasa eləyir onu mağar yeri düzəltsin bələdiyyə. Heç heç tərəf deməz. Yox, nə şikayət eləyir. Kimdir mənim şikayətimə baxın, ay oğul. Hamı özünə bir dəqiqəcə devlət. Heydər Əliyev deyir, bir ağacı kəsən mənim qolumu kəsir.